dostlar, bugün biz reklam çəkilişindəyik. Gördüyünüz kimi Godox işıqlarından istifadə edirik. Burada bizdə 300'li işıq spotlight ile dayanıb. Burada da 600'li softbox grid ile. Burada bir mətbəxtdə bir səhnəmiz var. Kadrla çəkiləndən sonra nəticəni sizə göstərəcəyik. Devam edir. Işıqlarımız Godox, TL 60'lar, TL 120'lər də var idi. Burada söküb aparıblar o bir məkana. Rəngi siz onu görəcəksiniz. Mən danışa bilmirəm.